Birləşmiş Ştatlar Dövlət Katibi Antony Blinken Azərbaycanı din azadlığı ilə bağlı qondarma siyahıya daxil edib. Qərar ermənilərin tərtib etdiyi hesabat əsasında qəbul olunub. Materialı hazırlayan isə Amerikada ən böyük erməni lobby təşkilatlarında çalışan Erməni Dövlət Komissiyasının rəhbəri Daniela Aşbaxyandı. Əslində isə bu, Vaşinqtonun xarici təsir qanunlarına ziddi. Çox maraqlıdır ki, hesabatda Azərbaycana qarşı belə kəskin mövqe 2023-cü ildə Qarabağda antiterror tədbirləri nəticəsində yaranmış vəziyyətə əsaslanır. Halbuki 30 illik işğal dövründə Ermənistan Azərbaycanın 60-dan çox məscidini, mədəni irs abidələrini, qəbristanlıqları dağıdıb və təhqir edib. Həmçinin 100 minlərlə Azərbaycanlı öz doğma torpaqlarından qovulub. İravanda olan dini, mədəni abidələrimiz məhv edilib və ya farslaşdırılıb. Bütün bunlara ABŞ başda olmaqla qərb ölkələri göz yumub və Ermənistana hər hansı bir təzyiq edilməyib. Ermənistan bütövlükdə polietnik bir cəmiyyət qurub və burada nəinki dini abidələr, mədəni abidələr, başqa xalqların nümayəndələri demək olar ki, ölkədən çıxarılıb, o cümlədən qərbi azərbaycanlılar buradan deportasiya edilib. Ermənistan ərazisində bütöv şəkildə həm mədəniyyət abidələri, həm dini abidələr bütövlükdə dağıdılıb. Qarabağ ərazisində azərbaycanlılar ibadət etdiyi məscidlərdə onlar heyvan saxlayıblar, yəni donuz tövləsinə, inək tövləsinə çeviriblər və bütün bunların hamısında qərb ölkələrinin nümayəndələri bilir. Sadəcə olaraq bunu görməzlikdən gelirlər. Qərb ölkələri o cümlədən ABŞ Azərbaycana qarşı davamlı olaraq təsir vasitələri axtarmağa çalışıb. Bu uzun müddət Qarabağ üzərindən tətbiq olunsa da, sonraki dönəmdə yeni vasitələrə əl atılıb. Bütün dünya ictimaiyyəti bilir ki, Azərbaycan müxtəlif dinlərə məxsus şəxslərin dinç yaşadığı dövlətdir və ölkədəki sinagogları, xristiyan kilsələri və digər dini abidələrə xüsusi diqqət göstərilir. Bu da rəsmi Bakının dini və milli tolerantlıq siyasətinin bariz nümunəsidir. İstər kilsələrə, istər sinagoglara münasibətdə Azərbaycanda heç zaman ayrı seçkilik olmayıb. Hətta erməni kilsəsi indiyə qədər Bakının mərkəzində, Targova adlanan ərazidə Azərbaycan onun mövcudluğunu qoruyub saxlayıb. 30 il ərzində Azərbaycan dini, mədəni abidələrini, sərvətlərini dağıdan Ermənistana qarşı səsini belə çıxartmayan Amerikanın indi belə bir addım atması Cənubi Qafqazda öz maraqlarının təmin olmasını istiqamətlənmiş bir cəhddir. Görünən odur ki, dünya ölkələrində din azadlığına dair hesabat yaxud siyahılar hazırlamaq kimi səlahiyyət verilməyən Vaşinqtonun sərgilədiyi hazırki mövqe növbəti qərəz və ədalətsizliyin göstəricisidir. Başda Amerika olmaqla bütün qərb ölkələri anlamalıdır ki, din azadlığına dair siyahının heç bir qüvvəsi yoxdur. Nə hökumət, nə də xalq bu tipli cızmaqaraları ciddi hesab etmir. Azərbaycan bundan sonraki dövrdə də öz dəst xəttini milli maraqlarına uyğun davam etdirəcək.